26 avqust tarixində atmosfer havasının keyfiyyətinin qiymətləndirilməsi, Bakı şəhərinin Xəta, Nizami, Səba, Nərmanov rayonları ərazisində və Sumqayıt şəhərində fəaliyyət göstərən avtomatik stansiyalardan daxil olan məlumatlar əsasında aparılmışdır. Əldə olunan məlumatlar əsasən, 26 avqust tarixində dispersiya seçkilərinin orta sıxlıqlığı sanitar norma daxilində olmuşdur. Bakı şəhərində qaz qarışıqlarına dəm qazı 1.1, hidrogen sulfit isə 2 dəfə, Sumqayıt şəhərində isə hidrogen sulfit 1.5 dəfə sanitar normada yüksək qeydə alınmışdır. 27 avqust səhər saatları üçün avtomatik stansiyalardan əldə olunmuş məlumatlar əsasən, Bakı şəhərində dispersiya seçkilərinin konsentrasiyası sanitar norma daxilində olmuşdur. Qaz qarışıqlarında dəm qazı və azot 4 oksidinin orta sıxlıqlığı 1.1 dəfə sanitar normadan yüksək qeydə alınmışdır. Təyin olunan digər hava keyfiyyəti göstəriciləri Bakı və Sumqayıt şəhərlərində norma daxilindədir. Meteoroloji şəraitə əlaqədar gün ərzində havada zəif çirklənmə müşahidə olunacağı ehtimal olunur.